أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وإذ أخذنا ميثاقكم لا تسفكون دماءكم ولا تخرجون أنفسكم من دياركم ثم أقررتم وأنتم تشهدون ثم أنتم هؤلاء تقتلون أنفسكم وتخرجون فريقا منكم من ديارهم تظاهرون عليهم بالإثم والعدوان وإن يأتوكم أسارى تفادوهم وهو محرم عليكم إخراجهم أفتؤمنون ببعض الكتاب وتكفرون ببعض فما جزاء من يفعل ذلك منكم إلا خزي في الحياة الدنيا ويوم القيامة يردون إلى أشد العذاب وما الله بغافل عما تعملون أولئك الذين اشتروا الحياة الدنيا بالآخرة فلا يخفف عنهم العذاب ولا هم ينصرون ولقد آتينا موسى الكتاب وقفينا من بعده بالرسل وآتينا عيسى ابن مريم البينات وأيدناه بروح القدس أفكلما جاءكم رسول بما لا تهوى أنفسكم استكبرتم ففريقا كذبتم وفريقا تقتلون وقالوا قلوبنا غلف بل لعنهم الله بكفرهم فقليلا ما يؤمنون صدق الله العلي العظيم. Kur'an-ı Kerim'in tercümesi sayfa 13 ve yadınıza salın o zamanı ki sizden bir-birinizin qanını tökməyin, bir-birinizi öz evlərinizdən çıxarmayın deyə əhd peyman aldıq. Sonra siz öz əhd peymanınızı etiraf etdiniz və ona şahidsiniz. Lakin yenə elə bir-birinizi öldürən, özünüzdən olan bir dəstəni onlara qarşı bir-birinizə günah və itaətsizlik üzündən kömək etməklə öz yurtlarından qovub çıxaran və bununla belə onlar əsir halında sizin yanınıza gələndə fidyə verərək onları azad edən də elə sizsiniz. Halbuki onları müharibəyə çıxartmaq sizə elə əvvəldən haram idi. Deməli siz kitabın, Tövratın hökmlərinin bir hissəsinə iman gətirib, digər bir hissəsinə kafir olursunuz. Müharibə etmək və qovub çıxarmağın haram olmasını rədd, öz dindaşlarınızın azad edilmələrinin vacibliyini isə qəbul edirsiniz. Buna görə də sizdən belə iş görənlərin cəzası dünyada xarlıq və zillətdən başqa bir şey deyildir. Qiyamət günü isə onlar ən şiddətli bir əzaba tərəf qaytarılacaqlar. Allah etdiklərinizdən xəbərsiz deyildir. Onlar bu dünyada həyatını ahirətin bahasına almış kəslərdir. Odur ki, ahirətdə onların əzabı əsla yüngülləşməyəcək və onlara heç bir kömək də olunmayacaqdır. Həqiqətən, biz Musaya səma kitabı verdik və ondan sonra bir-birinin ardınca peyğəmbərlər göndərdik. Məryəm oğlu İsaya aydın dəlillər əta etdik və
və onu Ruhul Qudusla qüvvətləndirdik. Bəs nə üçün? Hansısa bir peyğəmbər sizə ürəyinizə yatmayan bir şey gətirəndə təkəbbür göstərirdiniz, bir dəstəni təksib edir, bir dəstəni isə öldürürdünüz. Və dedilər, bizim qəlbimiz fitri olaraq sənin sözlərini dərk etməkdən örtülüdür. Belə deyil, əksinə, Allah onları küfürlərinin müqabilində öz rəhmətindən uzaqlaşdırıb. Buna görə də az iman gətirirlər. Səma kitablarının müştərək yerlərinə və ya öz nəfsi istəklərinə uyğun olanlara iman gətirirlər.